Bəli, dəyərli tamaşaçılarımız, elə ilk qonağımızı vaxt itirmədən sizlərə təqdim eləmək istəyirəm. Bugünkü qonağımız öz düşüncələri ilə insanları, oxucularını heyran qoyan dəyərli bizim pedaqoqumuz və yazarımız Ruhlar Sevəndə əsərinin kitabının müəllifi Sevinç xanım Məhərrəmovadır. Hansı ki, öz əsəri ilə insanların ruhunu, insanların zövqünü daha da yüksəklərə köklüyür. Hoş gəlmişsin Sevinç xanım. Təşəkkür edirəm. Hoş gününüzə gəlim. Çəkilişə başlamazdan öncə Ruhlar Sevəndə əsərinizin, kitabınızın arxa hissəsində belə bir yazıya rast gəldim. Mənə, Sevinç, yazdıqlarımı hamı görür, hamı duyur və bilir. Öhdəliyim bütün bunları sadəcə mesaj halında ötürmək oldu. Ən böyük eşq mümkünsüz eşq sayılır. Mənim qəhrəmanım cəsarəti və ümidi ilə mümkünsüzlüyə qalib gəldi. Tanrı sevgi və xoşbəxtlik arayan birini insanla rastlaşdırar. İnsan isə sevmək və xoşbəxt olmaq üçün fürsətini qaçırmaz. Necə də gözəl ifadələr, sözlər var burada. Sevinç xanım, ilk öncə fəaliyyətiniz haqqında tamaşaçılarımıza məlumat verərdiniz. 25 ildir pedagogam, müəllim işləyirəm. Öz sənətimin fədaisiyəm. Yazarlığa da uşaq yaşlarından başlamışdım. Sonra düşündüm ki, əgər özüm zövq alıramsa yazdıqlarımdan, bunu başqalarına da çatdırmalıyam. Başqaları da bunu duymalıdır, sevməlidir, görməlidir, eşitməlidir. Bu baxımdan da qərara gəldim və inanın ki, çox uğurlu bir şey alındı. Necə oldu ki, özünüzdə bu bacarığın olduğunu kəşf elədiniz? Bu bacarıq yəqin ki, mənə Allahdan birinci növbədə gəlir. Çünki valideynlərim də ədəbiyyatçı olublar. Yəni, ana tərəfimdə bu çox güclü bir hiss olub. Anam, nənəm, sonra müəllimlərim. Müəllimlərim mən bu bacarığı kəşf ediblər, onlara çox minnətdaram. Sonra da özüm neçə illər dərs dedim, bütün dünya ədəbiyyatını oxudum, öyrəndim, tədqiq elədim və düşündüm ki, yaza bilirəmsə yazmalıyam və bu əsər plagiat olmamalıdır. Bu, bir qadının düşüncəsidir, demək istədikləridir, marifləndirməsidir, işıqlandırılmasıdır. Ümumiyyətlə, əsər düşünürəm ki, ideya mütləq marifləndirməyə xidmət eləməlidir. Əsərin ideyasını vermişəm, problemini də çalışmışam maksimum həll edeyim. İndi ola bilər, oxucuların bunu qarşılayan da var, çox gözəl, qarşılamayan da var. Mən inkar eləmirəm. Bəlkə də bir müddətdən sonra daha gözəl, necə deyərlər, nəticə olacaq. Mən azından əsər sırf maarifləndirici ruhdadır. Bir qadının demək istəyib, amma deyə bilmədiyi söz nədir? Bir qadın dünyada nə istəyir? Bir kişinin yanında olmaq, arxasında olmaq. Bir qadın sevilmək istəyir. Bir qadın istəyir, onun nazını çəksinlər. Qadın sözü çox böyükdür, böyük anlam daşıyır. Dəyər istəyir qadın. Mənə gəlir, qadın dünyada ən müqəddəs şey, ən gözəl şey mənə görə sözdür. Və bir qadın sözlə vəsf olunmaq istəyir. Qadın varlığını öz əsərinizdə nə formada tərənnüm eləmişsiniz? Azərbaycan qadınını çalışmışam ki, necə var o cür də göstərim. İnanın ki, əsər başqa xalqlar tərəfindən də oxunub. Yəni, oxucular mənə müraciət edir. Orada mən Rus qadınını da göstərmişəm, Gürcü qadınını da göstərmişəm. Necə var o cür? Və oxucular hamısı, kişi oxucular ən çox da müraciət edir, yazırlar ki, görmək istədiyimiz nə var oradadır, Azərbaycan qadınındadır. Qadın azadlığı sözünü necə ifadə edərdiniz? Qadının azadlığı kişidən keçir. Qadının azadlığı ancaq kişi çıxara bilir. Çünki qadının, bilirsiniz, qadın arzuları ilə yaşayır. Emosiyaları ilə yaşayır və kişi onu arzularına çatdırırsa, qadın elə azaddır. Mən belə düşünürəm. Çünki qadını arzularına çatdıran kişidir, kişini də məqsədinə çatdıran qadındır. Bax, bu vəhdət, bu qarmoniya onları qadın və kişi eləyir, bir yerdə eləyir. Mən belə başa düşürəm, bir qadının azadlığı ancaq bir kişidən keçə bilər. Qadın olaraq ən böyük arzunuz nədir? Bilirsiniz, bir qadın həm bacıdır, həm anadır, həm arvaddır. Həm qızdır, kiminsə qızıdır,
həm kimisə sevgilisidir. Yəni, beşi birində olan bir anlayışdır. Sizin üçün nədir? Ana olaraq çox istəyərəm ki, balalarımı xoşbaxt görüm. Mənim böyük arzumdur ki, mən xoşbaxt olum. Onlar da mənə baxıb xoşbaxt olsunlar. Xoşbaxtsınızmı? Bilirsiniz, insanın ruhu vəziyyətindən asılıdır onun xoşbaxtlığı. Xoşbaxtım, şükür. Nə şükür. Yəni, bilirsiniz, mənim xoşbaxtlığım mənim arzularımdır, mənim istəklərimdir, mənim məqsədlərimdir, həyat yolumdur. Yəni, ağlından əgər xoş niyyətlər, xoş duyğular, xoş arzular keçirsə və bu arzular səni xoşbəxt edirsə, sənin ətrafındakıları xoşbəxt edirsə, niyə də xoşbəxt olmayasın? Xoşbəxt ol, həzz al bundan. Bundan gözəl nə ola bilər? Oxucu Sevinç xanımın əsərində özünə məxsus bir detala rast gələ bilərmi? Mənə bu sualı çox verirlər ki, oradakı obraz sizsinizmi? Əslə. Yəni, buradan da bütün oxucularıma, tamaşaçılara demək istəyirəm ki, yox. Bu bir sevgi hekayəsidir, olmuş bir hadisədir. Bütün personajlar hamısı həyatda real personajlardır. Ola bilər orada sənət baxımından sənətləri dəyişdirmişəm, adları dəyişdirmişəm. Biraz da müəllimələrdən yazmaq istəmişəm. Yəni, mənim üçün müəllimlik çox müqəddəs sənətdir, əsl müəllim. Onun üçün doğulurlar, əsl müəllimə kimi doğulurlar, onu sonradan qazanmırsan. Biraz müəllimlərin həyatını çox işıqlandırmışam, bəlkə burada. Sevgidə bəxtiniz gətiribmi? Mən deyərdim ki, gözümü açandan sevdirəm, çünki sevgidən doğulmuşam. Mənim valideynlərim bir-birlərini çox seviblər, evləniblər. Bu, mənim üçün çox böyük bir pasport olub. Söhbət bir qadını xoşbəxt eləyə biləcək sevgidən gedir. Həmişə sevilmişəm. Çünki bilirsiniz, qadın özünə dəyər verəndə o həmişə sevilir. Qadın güclü olanda həmişə sevilir. Qadının özünə məxsus, belə deyək də, tərzi olanda o həmişə sevilir. Sadəcə qadınlar bu haqda düşünməlidir. Əgər bir qadın düşünmürsə bu haqda ki, mən kiməm, o qadın heç vaxt xoşbaxt ola bilməz, heç sevilə də bilməz. İnanın mənə. Onda belə çıxır ki, bədbəxt qadının bədbəxtçiliyi özündən asılıdır. Bəli. Bədbəxt qadının. Bədbəxtçiliyi onun özündən asılıdır, onun istəklərindən, arzularından, niyyətindən asılıdır. Düşüncəsindən asılıdır, həyata baxışından, dünya görüşündən asılıdır. O zaman bir kişi bir qadını bədbəxt eləyər. İfadəsinə razı deyilsiniz, belə başa düşdüm. Mənə elə gəlir ki, bir kişi bir qadını xoşbəxt eləməlidir və baxıb özü də xoşbəxt olmalıdır. Kişi qadınsız xoşbəxt ola bilməz. Bu mümkün olan bir şey deyil. Bu yaradılış, bu proqram belədir. Mən səni xoşbəxt edirəm, qadın. Və sən xoşbəxtliyə baxıb, ürəyim açılır. Bəs yaxşı, bir qadın bir kişini bədbəxt eləyə bilərmi? Bir qadın bir kişini ancaq başa düşməklə xoşbəxt eləyə bilər. Fikirlərinə, məqsədlərinə, duyğularına, düşüncələrinə hörmətlə yanaşmalıdır. Almanlarda çox gözəl bir atalar misalı var. Deyir ki, qadının yeri... Almanca demək istəmirəm, amma tərcümədə deyir, qadının yeri kilsə, mətbəx və uşaqlardır. Qədim bir atalar sözləridir. Mən düşünürəm ki, qadın həmişə ərinə xeyir dua verməlidir. Onun özünə, qazancına, övladlarına. Yəni, birinci Allahı sevməlidir, sonra ailəsini, uşaqlarını. Bu, birisi qadının içərisində qoyulmuş bir anlamdır. Qadın övladlarını həmişə çox sevir, onun üçün əsil anadan söhbət gedirsə. Və bu da kişini xoşbəxt edir. Kişi nə istəyir? Huzur istəyir də. Kişi nə istəyir? Sülh istəyir, rahatlıq istəyir. Mənə gəl kişilərə çox belə böyük bir şeylər lazım deyil ki. Rahatlıq, xoşbəxtlik, sülh içində yaşamaq, qazancına dəyər versinlər, qiymət versinlər, ürəyi açılsın evə gələndə. Bax, bu elementar bir şeylərdir, düzdürmü? Başa düşmək lazımdır bir-birinə, hörmət eləmək lazımdır. Bu, sonradan gəlir o hörmət hissi də. Bir də çalışmaq lazımdır ki, insanlar bir-birinin tayı ilə evlənsinlər. Və buradan mən indi pedagog kimi məsləhət görərəm ki, insanlar bir-birinin tayları ilə evlənməlidirlər. Özləri seçim eləməlidir. Əgər özləri seçirlərsə bir-birlərini, sevirlərsə bir-birlərini, övladları da onları sevir. Xoşbəxtlik nədir, Anar bəy? Xoşbəxtlik odur ki, sən özünü sevirsən, övladını sevirsən, ərini sevirsən, hamını sevirsən. Bax, xoşbəxtlik budur. Bir uşağın xoşbəxtliyini də istəyirsənsə, sən ona sevgi verməlisin. Ən başlıcası budur. Sən onu qəşək geyindirə də bilərsən, maşında ala bilərsən ona, hər şey edə bilərsən, amma xoşbəxtdimi sual verin görək. Sevinç xanımın əsərindəki qadın xoşbəxt qadındır mı? Xoşbəxtliyini bilən, ona doğru gedən,
anlayan, duyan, nə istədiyini bilən bir yaşlı qadındır. Əldə edə bilibmi? Əldə elədi, bəli. Sonunda əldə elədi. Çox cəsarətli və güclü qadındır mənim obrazım. Əsəri nə vaxtdan yazmağa başlamışsınız? Əsəri 40 günə yazmışam. Amma o əsərin yazılmağına qədər çox düşünmüşəm. Yəni illər götür-qoy eləmişəm, fikirləşmişəm. Bilirsiniz, ideya insana gəlir. Amma bunların hamısını bir yerə yığmaq, düzəltmək, yazmaq bu çox çətin bir prosesdir. Sonra hər hansı bir əsər yazmaq üçün biraz gərək təcrübə yığasan, yaş öz sözünü deyə. Bunlar çox önəmli şeylərdir. Çünki fikir versəniz, əgər ədəbiyyatda da elədir, var zəif, məsələn, hər bir yazıçının deyil, mənim zəif əsərlərim var. İlk əvvəl yazılarım deyil, zəif olur, sonra başlayır daha mükəmməl əsərlər. Bu, insanın ruhsal vəziyyətindən asılıdır. Kamilləşdikcə insan həyata baxışla dəyişir, bu da öz sözünü əsərlərdə deyir. Bax, bu baxımdan əsər yazmaq çətin bir şeydir. Əsərin danışmalıdır. Biraz əsərin obrazları haqqında ümumi məlumat verərdiniz tamaşaçılarımıza. Valideynlərinin təkidi ilə ailə qurmuş bir qadın. Çox gözəl bir qız olur, ailə həyatı qurur. Oğlanı da belə tanış edirlər, ailə həyatı qururlar. Bu, normal bir şeydir. Mən bəzən bəlkə də əsərdə o mental dəyərlərdən kənara çıxmışam. Demək istəyirəm ki, o mental dəyərlər heç bir ensiklopediyada yazılmayıb, heç bir kitabda yoxdur. Yalnız insanlara bu xoşdur və hamıya xoş gəlmək üçün də biz bəzən hansısa adətlərimizi inkişaf etdirməyə, yaşatmağa məcbur oluruq. Ailə həyatı qururlar, amma hər şey olur, hər şey. Amma sevgi olur. Hər şey. Bax, bu yaxın məhsələ dedim, ana kimi anadır, arvaddır, hər şeydir, amma sevgi yoxdur. Sevgi yoxdur. Və müəyyən bir 40-45 belə deyək də üstə gəl. Elə olur ki, yoldaşı rəhmətə gedir bunun. Uşaqları da ailə həyatı qurur. Oğlu da evlənir, qızı da evlənir. Tək qalır, tamamilə tək qalır və qarşısına da tamam başqa bir məmləkətdən, taleyi tamamilə başqa cür gətirmiş bir insan çıxır, şansını da qaçırtmır. Heç düzü o haqda düşünmür illər ərzində ki, mən ikinci dəfə ailə həyatı qura bilərəm, daha nələr, nələr. Amma o insan ki, gəlir ora, onların o birləşdiyi yer Batum şəhəridir. Orada onlar rastlaşırlar və başa düşürlər ki, elə illər uzunu elə bir-birlərinə tərəf gəlirlərmiş. Mən orada niyə kitabın adını Ruhlar Sevəndə qoymuşam, Anar bəy? Hindlərdə belə bir fəlsəfə var, deyir ki, məni niyə sevirsən? Deyirsən də Allahı gördüm. Bir insan, bir insanda Allahın ruhuna, təzahürünü görürsə, bu çox gözəl bir hissdir, o bir nurdur. İlahi bir sevgidir, o insandan ayrıla bilməzsə. Bunu necə kəşf etmək olar? Bu, sən daxili ruhsal vəziyyətindən asılıdır, çünki sən sevmək istəyirsən. Qarşındakı ola bilərik, sən sevgiyə layiq deyil, amma sən sevirsən, bu sənin də gedən bir prosesdir. Bu, çox gözəl bir hissdir, sən sevmək istəyirsən. Məsələn, dünyada ən ağır günah sizcə nədir? Mən sizə sual verim. Sizcə dünyada ən ağır günah nədir? Hansı ki, onun heç, belə deyək də... Məncə, bağışlanması mümkün olmayan günah. Yox. Bağışlamalıyıq. Biz kimisə bağışlamayaq, nəyəsə. Dünyada ən ağır günah kiminsə ürəyində, qəlbində sevgini öldürməkdir, Anar bəy. Bir insan kiminsə qəlbində sevgini öldürürsə, o ən ağır günahdır. Bunun yer üstündə olan qanunlar da onu cəzalandırmaq olmur. Bu, çox ağır bir prosesdir. Bəs əsərinizdə belə bir obraz varmı? Sevgini öldürməyə çalışan, əsərimdə sevməyə bacaran insan var, bacarmayan insan var, yox. Sevgini, onlar elə bir yaşa gəlib çatdılar ki, başa düşdülər ki, bu Allahdan gələn hissi yaşatmaq lazımdır. Onlar bir-birlərində bunu gördülər, onların ruhu bir-birini sevdi. Özdə sizə deyim ki, adətən 45 üstə gəl, 50 üstə gəl yaşda insanlar ikinci dəfə ailə qurmağa çox meyillənmirlər, çətin olur. Çox çətin olur, çünki o təcrübələri keçirlər, həyatı keçirlər, həyatı da kimisə daxil eləmək. Ona xidmət eləmək. Sevgi nədir? Ailə nədir? Bir-birinə xidmət eləmək deməkdir. Yaxşı mənada xidmət eləmək deməkdir. Çox çətin bir proses. İnsan sanki biraz egolaşır. Amma o yaşda gəlib, məsələn, bir-birlərini tapmaq. Burada ən çox da rolu mən kişiyə verdim. Çünki mənə görə bir kişi, bir qadının
bir qadın əldə eləmək üçün hər şey hazır olmalıdır və qadın da ona meydan verir ki, qəhrəmanlıqları o göstər. Bu gözəl əsərin ekranlaşdırılmasını arzu eləmişsinizmi, istəyirsinizmi? Mənə görə yazıcı yazır, yaradır, rejissor da onu çəkir. İşıqlandırır, aktyorlar da onu oynayır. Əlbəttə, bu mənim arzumdur. Bəyək, arzulardan danışırsınız, bitməz, tükənməzdir. Məni yaşadan arzulardır. Bütün insanları, bütün qadınları yaşadan arzulardır. Çox istəyərdim, Ömər bəy. Çox istəyərdim ki, hansısa bir rejissor hadisələri qələmə alsın. Çox istəyərdim ki, çünki hadisələr nəinki Azərbaycanda baş verir, Batumidə də baş verir, Gürcüstanda da baş verir, Uran adətləri Rusiyada baş verir. Rusiyada olan bir qadının həyata baxışı var orada və bitir Türkiyədə. Çox belə, deyilənə görə çox, özüm də onu deməliyəm, siz gələk özünün öz əsərinə dəyər verəsən, maraqlı bir əsərdir. Çox istəyərdim ki, bir hadisədir, belə deyək də, təqdimata gələnlərin hamısı yazıçılar, jurnalistlər dedilər ki, bu bir hadisədir Azərbaycan ədəbiyyatında, həm qadın yazar və belə bir əsər yazmaq. Oxuyun, özünüzün gəldiyiniz bir nəticə olacaq sözsüz ki, bu nəticədən etibarən siz deyə bilərsiniz ki, ekran əsəri yaratmaq olar yoxsa yox, olar. Son olaraq tamaşaçılarımıza öz tövsiyələrinizi, ürək sözlərinizi buyurub deyə bilərsiniz. Oxucularıma arzum odur ki, oxusunlar və öz övladlarına da oxumağı vərdişini göstərsinlər. Çünki evdə əgər valideyn kitab oxuyursa, o övlad görür və o da başlayır oxumağa. Bu çox gözəl bir hissdir, kitab oxumaq. Kitab oxumaq kiminsə taleyi ilə yaşamaq, onu görmək, belə biri də var həyatda. Həyat təcrübəsi. Hə, mən deyərdim ki, kitab oxumaq özün üçün yaşamaq deyil də, hamı üçün. Hamını görürsən, hamını düşünürsən. Çünki əsəri oxuyanların əksəriyyəti zəng eləyirlər, deyirlər ki, Sənc xan, mənim həyatımdan yazmışsan. Və yaxud da zəng eləyir, deyirlər ki, Sənc xan, sən Allah düzünü dinən, bəlkə mənim həyatımı sənə kimsə danışıb qələm almışsan, orada özümü görürəm, büsbütün özümü görürəm. Və yaxud da zəng eləyib deyirlər, sizin əsəri oxuduqca elə o şəhərə getmək istəyirəm, o şəhərdə olmaq istəyirəm. Bu bir zövqdür də, mənim üçün siz nə qədər xoşdur, əgər kitab əldən ələ keçirsə, özü cırılırsa və hamı onu oxuyursa, soruşurlarsa, istəyirlərsə, xoş duyurlarsa, xoş sözlər, duyğular yazırlarsa, mən oxucularıma məndən razı qalmaqlarını istəyirəm. Allah məndən razı qalsın, oxucularımdan mən razı qalım və arzulayıram ki, bunu özüm üçün deyirəm, davamlı olsun. İkinci əsərimi də yazıram, yaradıram və düşünürəm ki, hələ gələcək əsərlərim qabaqdadır, öndədir. Bəli, Sevinç xanım, minnətdaram. Təşəkkür edirəm ki, dəvətinizi qəbul etdiniz. Öz qızıldan dəyərli zamanınızı ayırıb studiyamızın, verilişimizin, proqramımızın qonağı oldunuz. Sağ olun, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm ki, dəvət elədiniz, gəldim, danışdıq. Təşəkkür edirəm, çox sağ olun. Verilişiniz uzun ömürlü olsun. Sülh içində olsun, bütün qonaqlarınız, gələnləriniz, bütün yoldaşlara da mən buradan öz minnətdarlığımı bildirirəm. Mehribançılıq evlərindən əskik olmasın heç vaxt. Bəli, dəyərli tamaşaçılarımız, ümid varıq ki, Sevinç xanımla olan bu gözəl söhbətimizdən sizlər də zövq aldınız. Ən azından, belə deyim, bu gözəl əsər haqqında daha da dərindən olan biliklərə, bilgilərə yələndiniz. Ümid varam ki, hər birinizin maraq dairəsində olacaq bu kitabı əldə etmək, bu kitabdan yararlanmaq, bəhərlənmək. Çox sağ olun diqqətinizə görə, indi isə keçək verilişimizin növbəti hissəsinə.